Azərbaycanda din sahəsində kadr hazırlığı İlahiyyat İnstitutunda həyata keçirilir. 2018-ci ildən fəaliyyət göstərir. Təbii ki, orta pilləli dini kadrların hazırlanması üçün də kollecə ehtiyac var idi. Ona görə də İlahiyyat İnstitutunun nəzdində Bakı İlahiyyat Kolleci yaradılmışdır. Din sahəsində 3 kadr hazırlığı həyata keçirilir. Dini ayinlərin icraçısı, imam mavini və imam. İlahiyyat İnstitutunu bitirən ali təhsilli almış, din üzrə təhsil almış şəxslər dini təyinat alarkən onların ən yüksək vəzifə, ən yüksək dini rütbə üzrə təyinat alır. Bu imam vəzifəsidir. İndi siz təsəvvür edin ki, İlahiyyat İnstitutunu ali təhsil almış şəxs və deməli dini ayin icraçısı deməli əgər biz sıralama eləsək imam, imam mavini, dini ayin icraçısı. Bax o pillə kadrlar üçün o cümlədən imam mavini üçün orta pilləli dini kadrlar hazırlanması üçün təbii ki kolleciyə ehtiyac var idi. Eyni zamanda kollec İlahiyyat İnstitutunun bir bazası rolunu oynayacaqdır. Biri var orta məktəbi bitirərək dərhal İlahiyyat İnstitutuna daxil olmaq istəyir. Bir də var ki, hansısa orta ixtisas təhsil alır və bundan sonra İlahiyyat İnstitutuna daxil olur. İlahiyyat İnstitutunda eyni zamanda doktorantura vardır, yüksək ali təhsil verən bir bizim dini hövzə sayılır artıq. Burada eyni zamanda Azərbaycanda din üzrə kadr hazırlığıyla bərabər xarici ölkələrdən də tələbələr təhsil alırlar, Gürcüstandan, Türkiyədən. Eyni zamanda çox geniş tələbə mübadiləsi və xaricdə olan dini təhsil müəssisələri ilə sıx əlaqələri var. Qarşılıqlı tələbə mübadiləsi var, təcrübə keçmə mübadiləsi var, birgə konferanslar və s. keçirilir. Ümumiyyətlə, Azərbaycanda hazırda dini təhsil almaq üçün hər hansı bir ölkəyə getməyə ehtiyac qalmır. Çünki kifayət qədər mükəmməl təhsil verən, ali dini təhsil və orta dini təhsil verən bizim mütəxəssislər hazırlayan deməli öz təhsil ocağımız olduğuna görə hesab edirlər bundan sonra başqa yerlərə getməyə ehtiyac qalmayacaq.